Axşamınız xeyir. Sentyabr ayının 12-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava şəraiti yağmursuz olacaq. Gecə 17-20, gündüz 29-33 dərəcə isti olacaq. Şərqi Zəngəzurda əsasən yağıntısız hava şəraiti müşahidə olunacaq. Temperatur gecə 10-13, gündüz 19-24 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə yağmursuz hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 10-13, gündüz 19-24 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Sinoptiklər gecə 14-17, gündüz 25-28 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın gündüz yağıntısız olacağı gözlənilir. Gecə 15-18, gündüz 24-27 dərəcə isti. Dağlarda gecə 11-14, gündüz 20-23 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 19-22, gündüz 24-28 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 16-19, gündüz 25-28 dərəcə isti. Dağlarda gecə 12-15, gündüz 21-24 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 24-27 dərəcə isti olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 17, gündüz 28 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın. Thank you.